Azeri torpağına qədəm basır. Bu qədim el bayramını dolu süfrəylə qarşılamaq ata-babalarımızın nəcib adəti. Hamı tələsir. Axı bayram süfrəsində təbiyyətin bütün nemətlərindən olmalıdır. Çünki bahar, gözəllik fəsli olmaqla bərabər, həm də bolluq, firavanlıq bayramıdır. Bakı, əfsanəvi qız qalası. Bakılı gənclər bahar bayramı şənliklərini buradan başladılar. Nəhayət təbiyyətin nazəndə övladı Bahar xanım gəlib çıxdı. Bir cüt ala gözlü göyərçin olub, gəl yer kürəsinin çiyninə buna. Şeir tək dillənib, nəğmə tək ötür, dildən gilə düşək, əzbər oxuna. Bir cüt məşəl olsun ürəklərimiz, bir cüt ulduz kimi baş-başa yanaq. Sülhün, səadətin keşiyində biz, gəl qoşa dayanaq, qoşa dayanaq. Mənim əzizlərim, dostlar və qonaqlar, atalar və analar, bacılar və qardaşlar, əziz balalar, sizin hamınızın bahar bayramınız, Novruz bayramınız mübarək olsun.